Təbib Ramazan ayı ərzində sosial şəbəkə hesabında sağlam rubrika edəcək. Bu layihə çərçivəsində sağlam qidalanma ilə bağlı tövsiyələr, təbib məsləhəti və tibbi məlumatlar təqdim ediləcək. Qurum layihənin ilk məsləhətlərini təqdim edib. Həkim mütəxəssislər bildirir ki, Ramazan ayında sağlamlığı qorumaq üçün düzgün, balanslı qidalanma şərtdir. Xüsusilə imsak və iftarda tərkibində maye olan qidalara üstünlük vermək, iftarda qəbul etdiyiniz qidaları yaxşıca çeynəmək, aramla yemək, su ehtiyacını təmin etmək, quru paxlalı, tərəvəz və ya qatıq ilə hazırlanmış şorbalar, süd və süd məhsullarından istifadə etmək məsləhət görülür. Bəzi insanlar imsakda qidalanmır və ya bir stəkan su içməklə kifayətlənir. Bu, tamamilə yanlışdır. İftardan 1-2 saat sonra piyada gəzməyiniz həzmə köməklik göstərəcək, zəifləyən metabolizmanı sürətləndirəcək. Qeyd edək ki, həkimlər hamilə, şəkər, ürək-damar sistemi ilə bağlı xəstəliyi olan, xroniki xəstəliklərdən əziyyət çəkən, yetkinlik yaşına çatmayan şəxslərin kimyəvi terapiyaya müraciət edən xərçəng xəstələrinin oruç tutmasını məsləhət görmür. Allah orucunuzu qəbul eləsin.